Mən Kərimova Gülbəniz Ayaz qızı. Binəqədi rayonunda yaşayıram. Binəqədi rayonu Cəfərxəndan küçəsi ev 42, məhəllə 3067, mənzil 335-də yaşayıram. Məni həddindən artıq bu 8-9 ildə mərhum həyat yoldaşım, batalyon komandiri Kərimov Rafael Ərşadoğlu rəhmətə gedəndən Əmlak Komitəsi mənim quldurcasına, utanmadan, çəkinmədən mənim bütün 3 mülkümü əlimdən almışdır. Hara şikayət edirəmsə, heç bir kəs Əmlak Komitəsinin adı gələndə heç bir şikayətlərimə baxmır. Prokuratura şikayət edirəm, baxmırlar. Korrupsiya müraciət edirəm, baxmırlar. Heç bir orqan Əmlak Komitəsinin adı gələndə heç bir şikayətimizə baxmırlar. 3 əmlakımı utanmadan, qızarmadan, tək qadınlığımdan istifadə edib, ölünün yerini, batalyon komandirinin əmlakının əlindən alır. Birinci əmlakım Şəmsi Bədəbəli 16-da yerləşən evimin altında yarı zirzəmidə özüm həkiməm, cərraham, kosmetik klinikanı açmaq üçün xüsusi küllü miqdarda oranı bərpa elədim, xərcim çıxdı, təmir elədik, abadlaşdırandan sonra əlimdən aldı utanmadan, qızarmadan bir yarı rus, yarı erməni bir qadının adına sənədləşdirdi və həmin apellyasiya məhkəməsi gedə-gedə həmin qadının adına çıxarış verdi. Ali məhkəmənin qərarını gözləmədən, icra olmadan, Ali məhkəmənin qərarı icra etmədən dövləti də aldadaraq, dövlətdən icra etdir, Ali məhkəmənin qərarını icra etdirmədən dövlətdən aldadaraq xüsusi küllü miqdarda dövlətin də pulunu aldı. Ki, məhkəmə icraçısını etmədən. İkinci əmlakım Binəqədi rayonunda 12 nömrəli mağaza. 12 nömrəli mağazanı mənim ərim özü hərrac vasitəsi ilə alıb, 35 il müdürü olub, kollektiv tərəfindən verilib. Hərrac vasitəsi ilə 30 dekabr 2003-cü ildə hərrac vasitəsi ilə əllərimizə çəkimiz var. Mən savadlı adamam, həkiməm. 2003-cü ildə hərrac vəsitəsi özü tək alıb, özü tək özəlləşir. Əmlak Komitəsi onun ölümündən sonra kağıt çıxardır, ortalığa qoyur ki, yarısı formal olaraq universitet müəlliminin Həsənov Ərşad Həsənoğlunun adınadır. Həmin Həsənov Ərşad Həsənoğlunu korrupsiya vermişik şikayət. Gəlib deyir ki, mənim heç xəbərim yoxdur çıxarışdan, mən formal olaraq mənim adım olublar, mən heç orada iştirak etməmişəm. Sonra da görürlər ki, bu universitetin tarix fakültəsinin müəllimi Həsənov Ərşad Həsənoğlu Əmlak Komitəsini satdığına görə tez onun əlindən çıxarışı alıb Əfəndi Vaqif Zeynaloğlunun adına salırlar. Bu dərəcədə haqsızlıq olar. Əmlak Komitəsinin işçiləri haçan ürəkləri istədi. Bakı ərazi şöbəsinin işçiləri, Məmmədov İldırım Çingizoğlunun işçiləri quldurcasına gəlirlər, qapını quldur kimi sındırırlar, bağlayırlar ki, bura bizimdir. Bu harada görsən, hansı tarixdə görsən? Biz buna görə korrupsiya müraciət eləmişik. Korrupsiya işi yarımçıq saxlayıb. Korrupsiyada müstəntiq bizə bildirir ki, xahiş edirəm, bu işi mənə verməyin ki, mənə göstəriş verirlər ki, Əmlak Komitəsinin işinə biz baxa bilmərik, biz qorxuruq. Əmlak Komitəsi özü prezidentin qohumu kimi qələmə verir, ailə işçisi kimi qələmə verir. Prezident bəyəm ona deyib ki, get cəmatın əmlakını, ölünün əmlakını al, keçir adı dövlətə də pulunu vermə. Ona görə samolyotlar alırlar, uçurlar dövlətə. Haçana qədər bu quldurluq davam edəcək? Niyə görə? Biz özümüz ailə savadlı adamlarıq, ailəmiz, övladlarımız, dövlətə, xalqa xeyir verən adamlarıq. Biz, mənim yoldaşım vuruşub ki, kimsə onun əmlakın əlindən alsın. Niyə görə? Hara müraciət? Azərbaycan Respublikasının vətəndaşıyam. Hakimiyyətin də, dövlətin də vəzifəsi odur ki, məni müdafiə eləməyə. Mən müraciət edirəm orqanlara, təsəvvüzə gətirin ki, bu Ərşad məsələsindən 12 nömrə mağazinin məsələsindən axırda o kimin adına çıxarış veriblər, həmin adam özü gəldi, dedi ki, xahiş edirəm, əmlakı qaytarım mərhumun ailəsinə, mənim xəbərim yoxdur, saxta çıxarış ediblər. Rayon, Binəqədi rayon məhkəməsində də çıxış elədi, ərizə də yazdı, korrupsiyada da yazdı. Apellyasiya məhkəməsinə gələndə hakim Etibar Nağıyevə düşüb. Etibar Nağıyev özünü elə aparır ki, Allahdan özün güclü sayır. Deyir, Əmlak Komitəsi mənə sifariş verib ki, telefonla danışıb, Əmlak Komitəsi mənə apellyasiya məhkəməsinə verəndə mənə bildirdi ki, sən özü nə hesab edirsən, məhkəmələ vasitəsilə əmlakları əlindən alacaq. Halbuki biz onu şəxsi pulumuza, çeklərin pulunu almışıq. Formal kağızlardan Əmlak Komitəsi kağız düzəldir, sifarişin verir məhkəmələrə, məhkəmələr də onların sifarişlərini qəbul edirlər. Etibar Nağıyev bir gündə Əmlak Komitəsinin işçisi gəlmədi. Etibar Nağıyev 4 dəfə təxirə saldı. 4 dəfə təxirə salandan sonra
Mənə bildirir ki, əmlak komitəsi sənin iddia qəbul edir. Bəli, sən düz deyirsən. Mən telefonla danışmışam. Hakim deyir ki, əmlak komitəsində mən telefonla danışmışam. Siz düz deyirsiniz. Amma sənin ərin ona şapka verməlidir. Deyirəm, haçandan şapka? Pul oldu. Deyir, bəli, şapka da puldur. Sonra da həmin Ərşad gənə də ifadə verir ki, əmlak bunundur, qaytarın, ləğv edir Binəqədin qərarın əmlak komitəsinin xeyrinə. A, bu dərəcədə olmaz ki. Üçüncü əmlakin Binəqədi rayonunda 12 nömrəli mağazanın anbarıdır. Mənim rəhmətlik yoldaşım bütün özəlləşmə çekin yığıb, registrdan çıxarış olub, ödənişləri olub, kollektiv payın verib, mülkiyyətçisi olub, 35 il müdürü olub. Onu yiyəsiz əmlaklar sırasına atıblar yalandan. Götürüblər, Mülkiyyət qəzetində elan veriblər, bir savadı olmayan, bir avam, narkomanın bir adına, Hüseynov, Nizami Hüseynovun adına çıxarış eləyiblər. O nə danışığını bilir, nə özün bilir, özünün banklara borcu var, özü leasingdə maşın götürüb, o 180 min necə verib həmin əmlakı ala bilər? Həmin əmlakı mərhum həyat yoldaşım rəhmətə gedəndən sonra bütün kommunal xərclərini vermişəm, vergisini vermişəm axıra qədər, işığın, suyun, qazın, mənim mülkiyyətimdə sahibliyimdə olub. Yoldaşım deməli elə çıxır ki, çıxarışın üstündə bir dənə çıxarış verir. Hara şikayət edirlər, baxmırlar buna. Bu dərəcədə haqsızlıq olar. Mən hara Azərbaycan vətəndaşı, mən Azərbaycandan getmək istəmirəm. Bəlkə bu təqribatdır. Bəlkə bunlar özləri bilə-bilə eləyir. Əmlak komitəsinin üstündə Azərbaycan Dövlət Əmlak Komitəsi yazılmasın. Gərək üstündə yazılsın 40 quldur idarəsi. Quldurluq elə bütün vətəndaşların əmlakını alırlar əlindən. Ölünün əmlakını alırlar. Mənim ərim müharibə üçün vuruşub ki, dövlət üçün vuruşub ki, onun əmlakını əlindən alsınlar. Müharibədə vuruşub ki, onun ailəsini incitsinlər. 8 ildir mən məhkəmələrdə, prokuraturada qalmışam. Heç kəs mənə deyir ki, əmlak komitəsində aman Allah biz qorxuruq. Niyə? Prezidentin bundan xəbəri yoxdur. Mən müraciət edirəm prezidentə. Möhtərəm prezident, xanım Mehriban Əliyevə. Əmlak komitəsindən saxta çıxarışlar göydən yağır. Bütün Azərbaycanı zəbt ediblər, onun bunun adına çıxarış verə-verə. Heç əmlaklardan xəbərlik yoxdur. Yaxşı, mənim əmlaklarımın rüsumlarını sizə keçirmir. Axı, o pulları dövlətin bütçəsinə də keçirmir. Mənim 3 əmlakımı satıb, 3 əmlakı, indi hal-hazırda Etibar Nağıyevdə olan əmlakımı Ali Məhkəməyə vermək istəyirəm. Ondan qorxuram. Bu günün günorta çağında quldurluq eləyib. 12 nömrəli mağazanın anbarı. Gördüm, mübahisə əmələ gəldiyi üçün götürdüm həmin məhkəməyə müraciət elədim. Məhkəmə həbs qoydurdu üstünə. Nərmanov rayon məhkəməsi, bir də Binəqədi rayon məhkəməsinə. İki həbs qoydurdum. Nizami Hüseynov başladı orada qərardatda nələr yazılıb, qadağalar, əşyalarımıza toxunmamaq, qapıları açıb eləməmək, tikintinin olmamağı hamısını ləğv elədi. Müqavilə də bağladı Mirzə adında şəxsən, bütün qapıları da qırdı. İçəridən xüsusi küllü miqdarda əşyalarımızı oğrayıblar, BMW maşınımızı oğrayıblar, mərhumun 3 şirkətinin malını oğrayıblar, özümün klinikamı bağlanıb, klinikam mal əşyaların aparat avadanlıqlarını oğrayıblar, övlətlərim ikisi xaricdə yaşır, onların ceyizini aparıblar. 12 nömrəli mağazanın ambarı qanunu 557,8 kvadratdır. Ancaq belə 850 kvadratlıq 12 nömrəli mağaza pilot layihədən söküləndə o əşyaları da yığmışıq içəri. Onları kim aparsa yaxşıdır? Binəqədi Əmlak Komitəsinin işçiləri Məhəmmədov İldirim Çingiz oğlunun işçiləri aparıb. Bu biabırçılıqdır. Adicə vətəndaş aparmıb. Gəlib Lagondadan dəmir qapını kəsiblər. Həmin əşyaları götürüb aparıblar. Utanmaz-utanmaz Binəqədi Polis İdarəsinin orada iştirak eləyəndə Binəqədi Polis İdarəsinin zamı da iştirak eləyib o uğurluqda Süleyman Məlim. Müstəntiq Elnur Məhmədov da həmin uğurluq malları, həbsizə olan yerdə uğurluq malları yığılıb Binəqədi Polis İdarəsinin içinə. Ədliyyə Nazirinin içisi də yazır ki, Nizami Hüseynov yazır ki, orada tikinti gedmir. Hal-hazırda bu dəqiqə həbsdədir. Orada tikinti də gedir. Mallarımızı da uğrayıblar, Azərbaycan Respublikasının adından verilmiş qərardadı pozurlar bunları. Bunlar kim cəzalandıracaq bunları? Mən bildiyimə görə Əmlak Komitəsini Audit Palatası yoxlayır, Maliyyə Nazirliyi yoxlayır. Mən bildiyimə görə bunu Nazirlər Kabineti yoxlayır. Mən bildiyimə görə, bəlkə səhv eləyirəmsə, Mədəd Quliyevin Milli Təhlükəsizliyi yoxlayır. Mən çox xahiş edirəm, bizə kömək eləyin. Biz Respublikadan getmək istəmirik. Biz Respublikanın bütün qaymaqları Azərbaycandan küsüb gecik. Biz Respublikamızı istəyirik, Azərbaycanı istəyirik. Biz burada yaşamaq istəyirik. Kömək eləyin. Məmurlar bizi öldürür, ay aman, qoymayın. Biz hara gedək?
Mən öz təhlükəsizliyimi, ailəmin təhlükəsizliyinə görə müraciət eləmişəm bütün orqanlarına. Mən xahiş eləm, bizə kömək eləyin, kömək, prezidentimizə. Təzəvüzə gətirin ki, Heydər Əliyevin 6 sentyabr 1997-ci ildə verdiyi, öz imzası ilə verdiyi qərarda da təqdir eləyir bu Kərəm Həsənov. Prezidenti saymır, deyir, prezidentin möhrü kağız üstündədir, mənim möhrüm çıxarış üstündədir. A, bu qədər də haqsızlıq olmaz axı. Yaxşı, mənə sataşır, tək qadınam, evdə başçım yoxdur. Cəmaata, dövlətə də sataşır, bu xəyanət eləyir axı. Buna tədbir görün, çox xahiş eləyirəm. Mən artıq yorulmuşam, sizdən kömək istəyirəm.